Gastroenterolog Qardaşxan Mamedov urologiyada endoskopik əməliyyatlardan danışacaq. Hansı uroloji xəstəliklər zamanı endoskopik əməliyyatlar qaçılmazdır? Bütün bunlar haqqında sağlam yaşamaqda. İnvaziv kardioloq Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, bugün artıq anonsdan da gördünüz, çox dəyərli bir həmkarımla bərabər bir saat zamanımızı çox sərfəli, səmərəli keçirəcəyik. Çünki bəhs olunan mövzu kifayət qədər aktualdır, hər birinizi maraqlandırmalıdır deyə düşünürəm və bənzər şikayətdə olanlar varsa mütləq zəng eləsinlər bir saat ərzində canlı telefon bağlantısı fürsətindən istifadə etsinlər, zəng edib suallarını soruşsunlar. O ki, kimlərin şikayətləri var, burada sayılan, sadalanan xəstəliklərlə bağlı, çünki bir çox xəstəliklər biz məqamlara toxunacaq, o məsələlərlə bağlı mütləq həkimin əlaqə nömrəsini biz təqdim edəcəyik, ona zəng edərək siz əlbəttə həkimin özü ilə əlaqə saxlaya bilərsiniz. Studiyamızın qonağına gəldikdə isə qonağımız İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsində təhsil almış Avropa Urologlar Assosiasiyasının və Türkiyə Uşaq Urologiya Dərnəyinin üzvü uroloq, androloq Qardaşxan Mamedovdur. Salam. Salam. Xoş gəlmişsiniz. Çox sağ ol, əzizim. Təşəkkür edirəm, doktor. Dəvətimizi qəbul edib iştirak etdiniz və biz bugün çox önəmli məsələlərdən danışacaq dedim, amma mən demədim nələrdən danışacaq. Bugün uroloq, androloq, əgər belə bir mütəxəssis studiyamızın qonağıdırsa, deməli biz böyrək urologiyadan danışacaq. Xüsusilə burada mən vurguladım, Uşaq Urologiya Dərnəyinin üzvü burada əyləşibdir. Sadəcə bu uroloq, androloq deyək keçməyək bunun üzərindən. Böyrək daşlarından danışacaq, zamanımız qalsa prostat vəzi xəstəliklərindən danışacaq və laparoskopik, endoskopik bu kiçik dəliklərlə girib, əslində zamanında böyük kəsiklərlə cərrahi əməliyyatlar icra olunurdu. Artıq onlar tarixə qovuşub. Onların böyük əksəriyyətini kiçik dəliklərlə girib icra edən mütəxəssisimiz bugün burada əyləşibdir. Gəlin, mövzumuza başlayaq öncə. İlk başlığı verək. Urologiyada hazırki vəziyyət, urologiyada aparılan endoskopik əməliyyatlar dedikdə hansı əməliyyatlar nəzərdə tuturuq? Təbii ki, biz öncə urologiya deyəndə böyrək daşı, böyrək xəstəliyi, böyrək daşı xəstəliyi kimi hər kəsin ağlında var. Amma ümumiyyətlə, urologiya təbii ki, artıq bugün dünyada, Azərbaycanda da urologiya geniş yarmışdır və onun bölmələri, ümumi urologiya bölümü olsun, uşaq urologiyası, qadın urologiyası, andrologiya, artıq endoskopik urologiya. Bəli, bugün biz, inan ki, Avropada, Türkiyədə olunan uroloji əməliyyatların böyük əksəriyyəti Azərbaycanda olunur. Məsələn, bizim tək dünyadan fərqimiz urologiyada robotik əməliyyatlar etməmək. O da sadəcə olaraq bu əməliyyatlar çətindir, nədirindən deyil, yəni mütəxəssis yoxdur deyil. Sadəcə olaraq bu əməliyyatların maddi yəni imkanlarımız az olduğuna görə və bu əməliyyatların qiymətləri çox yüksək olduğuna görə təbii ki, biz bu əməliyyatları apara bilmirik. Düzdür, bu əməliyyatların dünyada bəlli bir hissələrini təbii ki, sığortalar da qarşılayır. İndi artıq bizdə də artıq 2020-dən tibbi sığorta gəlib. İnşallah düşünürük ki, bu əməliyyatların da bəlli bir hissələrini tibbi sığorta qarşıladıqdan sonra o robotik əməliyyatları da Azərbaycanda edə biləcək. Amma bunun xaricində artıq bugün biz daş xəstə, böyrək daşlarında qabaqlar öncə vurguladığımız kimi açıq əməliyyatlar aparılırdı. Xəstəxanada uzun müddət qalırdı, iş şəraitinə gec dönürdü. Orqanın təbii ki, üzərində açıq əməliyyat aparıq deyir, orqanda əməliyyatdan sonra bir sıra fəsadlar baş verirdi. Amma bugün artıq biz CD kisəsi, CD yaxarı, böyrək daşları olsun, hətta biz burada tək böyüklərindən deyil, öncə vurğuladığımız kimi uşaqlarda, yəni yeni doğmuşlarda belə böyrək daşı varsa, CD yaxarda, CD kisəsində daşlar varsa, biz bunları qapalı endoskopik yollarla apardıq. Bundan əlavə prostat vəzi xəstəliklərində, prostat adenomalarında tur əməliyyatları artıq rutin standartdır. Prostat xərçənglərində laparoskopik, robotik əməliyyatlar ortadadır. Uşaq urologiyasında istər böyrəklərdə dediyim kimi daş xəstəliklər olsun, hidronefrazlar olsun, digər CD yaxarı, CD yolları, darlıqları olsun, onlardan gəlmə, bunun hamısı laparoskopik üsullarla həyata keçirilir. Qadın urologiyasında
qadınların uzun müddət əziyyət çəkdiyi sidik qaçırmaları vardı ki, bunlar qarın boşluğundan girib dediyimiz börs bir əməliyyatlar aparırdı. Yəni sidik kisəsi sümüklərə qaldırılıb bağlandı. İndi tot tivit əməliyyatlar həm zaman baxımından 15-20 dəqiqəlik bir əməliyyatlardırlar. Üstünlükləri çoxdur. Ümumiyyətlə, endoskopik, laparoskopik əməliyyatların açıq əməliyyatlardan fərqi nədir? Əməliyyatlar qısa bir müddətdə baş verir. Yəni icra olunur. Xəstə xəstəxanada qalma müddətləri az olur. 1-3 gün maksimum xəstəxanada qalırlar. 3-5 gün sonra iş şəraitinə geri dönürlər. Və bir də həmin orqanın üzərində apardığımız əməliyyatlar zamanı, yəni orqana vurduğumuz mexaniki travmalar çox az olur. Yəni baxın bir statistika aparıblar, görürlər ki, böyrəklərdə böyrək daşlarında açıq əməliyyat edirlər, bir də qapalı əməliyyat edirlər. Açıq əməliyyatlar zamanı böyrəklərdə 2000-ə qədər nefron zədələnir, amma qapalı əməliyyatlarda 30-35 nefron zədələnir, yəni hansı ki onun quruluş vahidi olandır. Bu da artıq o orqanın uzun müddətli götürülməsini, uzun müddətli işlənməsini si deməkdir. Yəni ona görə də yəni dünyada bugün laparoskopik, həqiqətən endoskopik uroloji əməliyyatlar nə varsa, artıq bizim Azərbaycanda bu bir çox mərkəzlərdə, bir çox mütəxəssislər tərəfindən bu əməliyyatlar yüksək səviyyədə aparılır. Gözəl. Və bir daha xatırladıram, 404 11 79 telefon nömrəsinə zəng edərək siz hal-hazırda söhbətimizə qoşula bilərsiniz. İlk başdan böyrək daşlarından bəhs etdiniz. Gəlin böyrək daşlarını biraz daha incələyik. Böyrək daşları nədir? Hansı formaları var? Hansı böyrək daşlarını tanıyırıq və niyə, hansı səbəblərdən yaranır? Doğrudur. Ümumiyyətlə, bəli, böyrək daşı dediyim urologiyada ən çox rast gəlinən xəstələr böyrək daşı xəstələridir. Böyrək daşı xəstələrinin əmələ gəlmə səbəblər. Birincisi, endemik bir xəstəliyin yayıldığı ölkələr. Məsələn, biz daş xəstəliyindən endemik bölgə sayılırıq. Qardaş Türkiyə, Orta Asiya, Hindistan, yəni isti iqlim ölkələrində daş xəstəlikləri daha çox rast gəlinir. O baxımdan da, yəni Azərbaycan da daş xəstəliyi baxımından endemik bir bölgədir. İstər böyüklərdə, təbii ki, istər uşaqlarda bunun rast gəlmə tezləri. Düz qadınlarla kişilər götürdü də, kişilərdə qadınların nisbətində 3 dəfə daha çox rast gəlinir böyrək daşı xəstəlikləri. Uşaqlarda aman artıq o yeniyetmə dövrünə qədər ki 14-16 yaşlarına qədər eyni bərabərdə olur. Ondan sonra yəni 14-16 yaşını keçdikdən sonra oğlan uşaqları üstünlük təşkil edirlər. Səbəbləri nədir? Yəni bəzən bir uşaq doğulur, yeni doğulmuş uşaqlar, məsələn bizim mənim öz təcrübəmdə mən ən düz 1 aylıq, 3 aylıq əməliyyat etdiyim uşaqlar var böyrək daşına görə. Amma həqiqətən 7 günlük bir uşağa əməliyyat etmişəm belə. Yəni bəzən uşaq doğulur böyrək daşı ilə. Bu valideynlər yəni yeni doğulmuş uşaqda nədən daş olsun? Bəli, yeni doğulmuş uşaqlarda daşın əmələ gəlmə səbəbi maddələr müadiləsinin pozulması və sidik yollarının anatomik darlıqlarına bağlıdır. Yəni bir düşünsək, təbii ki, göstərə bilərik də burada. Buyurun. Baxın, bu bizim Buyurun. Təqdim edim sizi. Baxın, bu təbii ki, böyrəklərimizdir. Bu sidik axarlarıdır, sidik kisəsidir, sidik kanalına xaric olunur. Uşaqlarda dedik, əsasən maddələr müadiləsinin pozulması, yəni orqanizmdə kalsifosfor müadiləsinin pozulması, bundan yanaşı orqanizm böyrəkdən kənar qalxana bənzər vəzi, qalxana bənzər ətraf vəzi xəstəliklərinin də bu maddələr müadiləsinin əsas uşaqlarda səbəbi budur. İkinci səbəbi sidik yollarında dedik anatomik darlıqdır. Təbii bilirsiniz, qan gəlir, böyrəkdən keçir, atqıntı halında böyrəkdən süzülmə gedir və ilk sidik, sonra son sidik əmələ gəlir və həmin əmələ gəlmiş sidik böyrəklərini sidik axarları sidik kisəsinə yığılır və buradan xaric olunur. Anatomik darlıqlar dedikdə böyrəkdən, böyrəklərindən sidik axarına keçən hissənin darlığı, xüsusən oğlan uşaqlarında daha çox olur, sidik axarlarından sidik kisəsinə keçən yerinin darlığı, oğlan uşaqlarında posturetral vaf dediyimiz, yəni sidik kanalının çıxacağındakı darlıqlara bağlı olaraq sidiyin böyrəkdə yığılıb qalması ya da sidik kisəsində yığılıb qalması və nəticədə orada infeksiyaların formalaşması və daşlar asanlıqla əmələ gələ bilirlər. Böyüklərdə də əsas səbəbləri yenə anatomik darlıqlara bağlı və maddələr maddəsinin pozulmasına bağlı. Bundan əlavə bir də risk faktorları var. Biz dedik, kişilərdə qadınlardan daha çox rast gəlinir. İsti iqlim şəraitində olanlarda daha çox olur. Çünki niyə isti şəraitdə işləyənlər? Əvvəlcə bilirsiniz, daşlar süzülür, əvvəlcə kristallar halında olur. Sonra onlar böyüyür, daşı çevrilir. Deməli, öncə həmin qanın tərkibində olan bəzi ki maddələr var, daş əmələ gətirən faktorlar var. Həmin o maddələr süzülür, böyrəklərin əvvəlcə kiçik kəsacıqlarında yığılır, qalır.
Biz niye deyirik ki, məsələn, qış aylarında 1.5 litr maya qəbulu, yay aylarında 2.5-3 litr maya qəbul etməlisiniz? Çünki davamlı böyrək yuyulmalıdır ki, böyrəyin o kəsacıqlarında əmələ gələn kristallar daimi yuyulsun, geçsin. Çünki o az biz maya qəbul etdikdə kristallar yığılır, bəlli bir müddətdən sonra onlar çevrilir daşlara. Ona görə isti mühitdə, isti ölkədə yaşayanlar, isti mühitdə, isti iş şəraitində çalışan insanlarda daha çox olur. Uzun müddətli yataq şəraitində olan adamlarda, onkoloji xəstəliklər olan adamlarda, radioterapiya, şüa terapiya, ximioterapiya qəbul etmiş insanlarda bunlar risk faktorlarına aiddirlər. Bir də daş xəstəliyi genetik və təkrarlanan xəstəlikdir. Məsələn, biz anemiz toplayanda ailədə biriniz dərəcəli qohumlarında kimdə var, bunu öncə soruşuruq. Sonra bu xəstədə bir il ərzində yaxın vaxtlarda daş düşürükmü? Məsələn, bir insan bir dəfə daş düşürürsə ya da daşa görə müalicə alıbsa, daşa görə cərrahi əməliyyat aparılıbsa, artıq bunun bu risk faktoruna aiddir. Yəni, normal insanlardan iki qat daha çox risk sayılır, daha daş yoluxma, daş rast gəlmə bunlarda daha çox olurlar. Dediyim kimi, genetik olur, ailədə falan varsa daha çox rast gəlinir. Budur. Məncə doğru vurğuladınız ki, daşın növləri. Bəli, bəzən biz elə bəzi laboratoriyada rutin standart olaraq hər kəsə kalsium duzları, oksalat duzları, insanlar da başa düşür ki, bir dənə bizim daşımız var, kalsium oksalat daşlardır. Amma bu belə deyil. Yəni 8-9 növ daş növləri var və bunların da hər birinin əmələ gəlmə səbəbləri də fərqlidir. Müalicə taktikaları da fərqlidir. Məsələn, kalsium oksalat var, kalsium fosfat var, urat daşları var, sistin daşları var, infeksion daşları var, dərmana bağlı bir sıra dərmanların təsirlərinə gələn. Bu daşların növlərinin əhəmiyyəti nədir? Təbii ki, əhəmiyyət nədir? Baxın, bir kalsium oksalat daşının əmələ gəlmə səbəbi orqanizmdə kalsium fosfor maddəsinin pozulması, parat hormonun yüksəlməsi, qalxana mənzər ətraf vəzi xəstəlikləri. Yəni bunların anamnezində əmələ gəlməsində bunlar daha çox rol oynayır. Urat daşlarının əmələ gəlməsi səbəbi qaraciyərdə purin mübadiləsinin pozulması nəticəsində əmələ gəlir. İnfeksion daşlarının əmələ gəlməsinin səbəbi silik yollarında infeksiyanın olmasıdır. Sistin daşlarının əmələ gəlməsinin səbəbi qaraciyərdə 4 amin turşu mübadiləsinin pozulmasına bağlıdır. Bunların müalicəsi də fərqlidir. Baxın, mən 2 gün, daha da dünən bir xəstə əməliyyat etmişik. O xəstə 1 il bundan qabaq yenə 2 tərəfli daşa görə əməliyyat olunubdur. Aradan 1 il keçib, yenə böyük bir, hər iki tərəfində böyük bir kütlə ilə gəlib. Yəni, burada sırf bunu əməliyyat edən həkimin ya da mərkəzin də günahı deyil. Məsələn, sistin daşları çox sürətlə əmələ gəlir. Məsələn, mənim də praktikamda bəzi belə xəstələr var ki, təkrar qısa müddətdə bizə gəlirlər və niyə məndə bu qədər daş əmələ, yəni sürətli daş əmələ gəlir? Baxın, urat daşları çox sürətlə əmələ gəlmir. Kalsium oksalatda çox sürətlə əmələ gəlmir, amma uşaqlarda infeksiyon daşlar və sistin daşları çox sürətlə əmələ gəlir. Hətta biz bunu xəstəyə deyəndə ki, bax, sizdə sistin daşı var və bu sistin daşı orqanizmdə təbii ki, 4 amin turşu pozulmasından əmələ gəlir və siz ömür boyu Kaptimer deyilən bir dərman var və bunu gündəlik içəcəksiniz. Belə də bir şey olurmu? Yəni, mən ömür boyu necə içə bilərəm? Çünki, baxın, biz hətta ədəbiyyat yazır ki, yəni, sistin daşları olan bir xəstə gün ərzində ən azı 2.5-4 litrə qədər sidi çıxartmalıdır. Yəni, toplam 7 litrə qədər maya qəbul etməlidir. Həqiqətən bunun bir təcrübə, yəni, məsələn, bundan biz bunu Avropaya qoşulanda da, konferanslara qoşulanda da, hətta keçən bir daş şeyində Türkiyədə bu müzakirə olunurdu ki, yəni sistin daşların bu qədər sürətlə əmələ gəlir. Çünki hər 10 xəstənin 10-u da buna riayət eləmir. Çünki iş şəraitinə görə bəzən o mayeni ala bilmir və istifadə olunan dərman bugün dünyada bir adlı dərman var ki, o dərman Avropa, yəni dünyanın hər yerində eynidir. Maddi baxımdan da bəlli bir, yəni bahalı bir dərmandır, hər kəs də bunu ala bilmir. Amma əgər sən o kaptimeri ala bilməyəcəksənsə, yəni o mayeni o qədər qəbul etməyirsənsə, təkrar sistin daşı əmələ gəlir. Baxın, adam bir il bundan qabaq əməliyyat olub, bir ay sonra gedib 11 milli daşı var. Dün biz əməliyyat etdik, 4 santiyə qədər daşı var. Yəni sistin daşı sürətlə əmələ gəlir. Düzdür, biz əməliyyat vaxtı xəstəyə, baxın, böyrəyinizdə əməliyyat vaxtı təbii ki, şəkillər çəkilir, xəstəyə göndərilir. Əməliyyatdan sonra xəstə evə gedərkən icmal orografiya və KT dediyimiz bir müayinə çəkib xəstəyə göstəririk. Amma baxın, böyrək daşlarının müalicəsində istər açıq, istər qapalı yol önəmli deyil.
Böyrək daşıyan xəstələrinin müalicəsində 4 cür yanaşım, 3 cür əsas yanaşım var. Birinci acil yanaşım dediyimiz xəstə bir poliklinikaya, xəstəxanaya bir ağrı ilə gəlir. Biz orada xəstəyə ağrı kəsti bir şeylə veririk. Xəstə biraz ağrını azaldır. Ya temperaturu varsa bir antibiotik verərək temperaturunu aradan qaldırır. İkinci daşın böyrəkdən xaric olunmasıdır. Bu çöldən daşqırma da eləyə bilərik bunu, açıq əməliyyat da eləyə bilərik, qapalı əməliyyat da eləyə bilərik. Yəni xəstəyə 100% stonefree dediyimiz tam daşsızlıqla xəstəyə açıqda da qapalıda da deyə bilərik. Amma bu o demək deyil ki, təkrar daş əməliyyatı. Əsas önəmli olan üçüncüsüdür ki, daşların təkrar əmələ gəlməsinin qarşısını almasın. Hə burada nə edirik? Çıxarılan daşı analizə göndəririk. Daşın tərkibi gəlir ki, hansı daşdır? Çünki bu çox önəmlidir. Bundan sonra xəstə əməliyyat olandan bir 3 həftə sonra xəstədə 24 saatlıq CD analizi istəyirik. Yəni bəsit dediyimiz CD deyil, 24 saatlıq xəstə bir sutkada bu CD-ni yığır və biz o 24 saatlıq CD-də 8-10 parametrə baxırıq. Yəni daş əmələ gətirən faktorlar var, daşın əmələ gəlməsinin qarşısını alan faktorlar var. Məsələn, kalsium oksalat o zaman birləşir ki, orqanizmə sitrat çatmır. Sitrat çatmayana bilər. Yəni daş əmələ gətirən faktorlar kalsium, oksalat, urik asid, sistin buna daş əmələ gətirən faktorlardırlar. Sitrat, maqneziyum, pirifosfat bunlar daşın əmələ gəlməsinin qarşısını alanlardırlar. Yəni biz o 24 saatlıq CD analizində o parametrlərə baxaraq daşın artıq daş analizi gəlib 24 saatlıq CD analizi lazım olsa bir sırada qan analizlərində dediyim kimi qalxana bənzər bəzinə, kalsium, fosfora bəzi qan analizlərində buna baxıb və bundan sonra artıq əgər daşın analizi düzgün gəlirsə, 24 saatlıq CD düzgün yığılıb və düzgün analiz olunarsa, biz istədiyimiz parametrlər yaşa uyğun olaraq düzgün gəlirsə və xəstə buna riayət edərsə və aldığı müalicəni düzgün alarsa, düzgün çünki pəhrizlərdə də məsələn biz kalsium oksalatda bəlli bir pəhriz verir xəstəyə, uratda bəlli bir pəhriz verir ki, nəyi yemək olar, nəyi yemək olmaz, hansı maddələrdən az istifadə etmək olar. Bunları eləyirik. Yəni bunlar düzgün olursa, daşın təkrar əmələ gəlməsinin qarşıları %70-75% alınır. Qırmızı ət, məsələn, tüketilməsi daş xəstəyə. Bəli, məsələn, biz urat daşlarında bunu azaldırıq. Çünki urat daşlarısa, bunu az, infeksion daşısa bunu azaldırıq. Çünki bilirsiniz, yəni biz bəsit CD analizində bizim üçün bəzən ham rutin bir gedir sadə CD analiz verir. CD analizində var, hə, leukosit var, hə, bitdi, leukosit çoxdursa infeksiya var. Bu demək deyil. Biz bəsit CD analizində bizi əsas maraqlandırır CD-in pH-i, yəni mühiti. Turş mühitimi, qələvi mühiti. Çünki urat təbii ki, qələvidə əmələ gəlir, kalsium oksalat turş mühitdə əmələ gəlir. Biz artıq kalsium oksalatdırsa, artıq onu biz qələviyə doğru çöndəririk. Ya da uratdırsa, turşa doğru çöndəririk ki, orada da o maddələrin birləşməsinin qarşısını alınsın. Yəni, sadə CD analizini hə, bizə verə bilər, leukosit verə bilər. Yəni, amma bizə o mühit pH-i çox önəmlidir. Böyrək daşları zamanı. Deyək ki, artıq elə bir birinci simptomlarından bəhs edək. Çünki bir çox insan var ki, sadəcə təsadüfən ultrasəs müayinəsi nəticəsində təsbit olunur ki, orada böyrək daşı var. Bəzi insanlarda isə həqiqətən də çox güclü ağrılarla müraciət edirlər. Daha əvvəllər böyrəyə xaric edirdilər. Daha əvvəllər. Bu çox uzun zamana dayanır və artıq bu tarixə qovuşuqdur. Mən bilirəm ki, dəfələrlə bu haqda bizim söhbətimiz olub. Proqramın əvvəlində də bunu vurguladıq ki, artıq bunu bu şəkildə deyil, sadəcə daşı xaric olunmasından söhbət gedir. Hansı mexanizmlər, necə olur ki, böyrək zədələnmir burada? Doğrudur. Ümumiyyətlə, birinci bəli, bir adam bilməlidir ki, birinci böyrək harada yerləşir və simptomlar nədir? Bəli. Bəli, böyrək retroperiton dediyimiz arxada, yəni onuğamızın sağ solunda yerləşən, sağda biraz aşağıda yerləşir, qaraciyərə bağlı bir hər kəsin bir yumruq boyda olan 100-120 qram ağırlığında olan bir orqandır və cüt orqandır. Yüzdə 50% işi bölünübdə cüt orqanlar 50-50% işi görürlər və bir böyrək 300 il yaşama müddətinə qədər hesablanır. Yəni bir böyrək 300 il yaşama şansı var. İndi böyrək daşında bəli, artıq bu insan necə bilməlidir ki, məndə həqiqətən bir hansı simptom var, mən hansı bir böyrək daşının necə şübhələnim? İlk növbədə ağrıdır. Düzdür, bu uşaqlarda və böyüklərdə fərqlidir. Məsələn, böyüklərdə təbii ki, bel nahiyəsindən başlayan bir ağrı. Amma bel nahiyəsindən başlayan bir ağrı hətta böyrək xəstəliyi demək deyil. Biz bunu differensiasiya edirik. Bu böyrək daş böyrək xəstəliyi ilə bağlıdır bu, yoxsa onurğa sisteminin sinir əzələ patologiyalarına bağlıdır. Əgər bel nahiyəsindən başlayan bir ağrı ayaq aşağı ətraflara vurursa, hərəkətlə mane olursa, fiziki aktivliyə zamanı artarsa, səhərsə yuxudan qalxarkən, yatağından qalxarkən bir ağrılar çox olursa, bu sinir əzələ ağrılarıdır. Amma bel nahiyəsindən başlayan bir ağrı
Bununla yanaşı xəstədə ürək bulanma, qusma varsa, temperatur yüksəlməsi varsa, bel nahiyəsindən başlayıb qarın içərisinə doğru yayılan bir ağrı varsa, bu böyrək daşı xəstəlidir. Yəni ilk növbədə birinci simptom ağrının olması, ikinci yanaşı infeksiya varsa temperaturun yüksəlməsi, bu zaman yollarda bir obstruksiya varsa, kreatin yüksəlibsə, ürək bulanma, qusma əlamətləri və daş bir silik yoluna düşübsə, hematuriya dediyimiz, yəni silikdə qanın olması. Bu əsas simptomlar. Uşaqlarda isə ağrılar biraz fərqlidir. Böyüklərdə bel nahiyəsindən başlayır, uşaqlarda qarın tipli ağrılar olurlar. İnfeksiyon daşlar olduqlarına görə temperaturun yüksəlməsi, ürək bulanma, qusma və hematuriya olur. Yəni bir ağrı uşaqlarla böyüklərdə ağrının fərqi olur ki, uşaqlarda qarın tipli bir ağrı olur. Yəni əgər uzun müddətli bir uşaqda qarında bir ağrı varsa, təbii ki, yanaşı mədə bağırsaq sistemindən bir patologiya yoxsa bir uşaq uroloquna, bir uroloji mərkəzə başvurmaları da çox önəmlidir. İndi daşların təbii ki bu şikayətlər daşın bir də yerləşdiyi yerindən də asılıdır. Baxın, bir daş bəzən deyirlər mənim böyrəyimdə uzun müddətli bir daş var, amma heç bir şikayət yoxdur. Baxın, gördüyünüz kimi bu böyrəkdir. Bu böyrəyin panexemasıdır, əsas funksiya göstərən hissəsidir. Bu ləyəndə bir sidiya xanlı. Daş, baxın, əgər bu panexema hər hansı bir hissəsində qalarsa və heç bir ağrı vermir. Ağrı nə zaman olur? Sidiyin çıxmağına mane olur. Məsələn, böyrək ləyəni və sidi yaxarı. Bu hissədə olarsa, böyrək başlayır şişməyə. Yola düşübsə, hər hansı bir hidronefroz verərsə, başlayır böyrək şişməyə. Ağrı nə zaman olur? Böyrəyin içərisində ağrı reseptorları yoxdur. Böyrəyin xaricində bir gerato deyilən bir fasiya var. Ağrı reseptorları oradadır. Yəni, böyrəyin sidi yaxarına düşmüş bir daş başlayır böyrək genişlənməyə. Böyrək genişlənəndə oradakı kapsul, o gerato kapsulasındakı reseptorlar qıcıqlanır, ona görə ağrı verir. Yəni, ağrı nə zaman oldu? Daş sidik yollarına düşən də ola bilər. Burada da əsasən müalicə taktikası nədir sidik daşlarında? Dedim ki, öncə bir konservativ müalicə və cərrahi əməliyyatlar aparlar. Konservativ müalicə nədir? Bu daşın yerləşməsi ölçülərindən çox asılıdır. Yəni 6 milliyə qədər bir daşların düşmə şansları %80-90%-dir. Yəni bunlarda biz gözləmə mövqeyi tuta bilirik. Amma artıq 1 santı, 1 santın üzərində daşlar varsa, burada artıq cərrahi əməliyyatlar aparılır. Cərrahi əməliyyatlar nədir? Heç bir kəsi kəsmədən SVT dediyimiz çöldən daş qırma var. Perkutan altın standart dediyimiz perkutan böyrəyə bir girişlə girib bir göstərərik sizə bir monitorda təbii əməliyyatı və ən son olaraq bugün dünyada fleksibl deyilən bir aparat çıxdı ki, yəni çox o rigid deyil, yumuşaqdır. Doğal sidik yolundan sidik kanalına, sidik kisəsinə girib və oradan həm sidik kisəsindəki daşları heç kəsi kəsmədən sidik yaxarındakı daşları və böyrəkdəki daşları çıxarda bilirik. Amma burada da yəni bu müayinələrin hər birinin seçilməsində daşların tərkibinin və yerləşməsinin ölçüləri çox önəmlidir. Məsələn, biz dedik ki, çöldən daş qıraq. Heç bir nə xəstə anesteziya almasın, nə bir kəsi kəsməyək. Çöldən daş qırmaq üçün daşların ölçüləri 2 santını keçməməlidir. Böyrəyin ləyənində olmalıdır, yuxarı qütbündə, kəsacılarında olmalıdır. Sıxlığı, daşın sıxlığı çox önəmlidir. Yəni orada sıxlığı 1500-ün üzərində olmamalıdır ki, daş bunu daş qırma ilə qıra bilək. Və sistin daşı olmasın. Yəni bu şərtlər əsasında sistin olmasa, ölçüləri 2 santını keçmirsə və sıxlıq 1500-ün üzərində deyilsə, asanlıqla çöldən daş qırma edə bilirik. Əgər bu ölçülər təbii ki 2 santın üzərindədirsə, kalsium oksalat daşlarda, xüsusən biz perkutan dediyimiz bir əməliyyat aparırıq. Bir monitorda verə bilsəniz zəhmət olmasa. Biz qısa aramız var. Qısa aradan sonra dərhal sonra biz bəhs etdiyimiz o böyrək daşı əməliyyatının görüntüləri var. Onu izləyəcəyik. Qardaşım doktorun bəhs etdiyi görüntülərdən söhbət gedir. Və sadəcə böyrək daşı deyib böyrəkləri nəzərdə tutmayaq. Proqramın əvvəlində elə söhbətin axarı boyunca vurğuladınız. Sidik hissəsi böyrək axarı daşlarından da söhbət getdi. Bu zaman hansı yöntəmlərdən istifadə olunur ki, bunlar da var və kimlərdə yaranır? Böyrəkdən mi gəlir, ora düşür, sidik hissəsindən mi yaranır bu daşlar? Bunlardan da bəhs edəcəyik və prostat vəzi xəstəliklərindən də bəhs edəcəyik. Bizimlə qalın. Bəli, biz proqramımızın ikinci yarım hissəsini artıq start verdik. Bu arada biz qardaşın doktorla bərabər böyrək daşı xəstəliklərini müzakirə edirdik. Ən son qaldığımız yer böyrək daşı xəstəliklərinin müalicəsində o cərrahi dediyimiz böyük kəsikləri tam tərsinə endoskopik yanaşmalarla, proseduralarla, əməliyyatlarla əvəz olunması və bu xəstə baxımından da
çox komfortludur və eləcə də gəlin ətraflı məlumatları qardaşım doktordan əyani şəkildə almış olaq. Buyurun. Bəli, artıq müalicəsində dedik ilk növbədə SVT, yəni çöldən daş qırma edirik. Yəni bunun dediyi kimi sistin daşı olmasın, ölçüləri 2 santimdən böyük olmasın və sıxlıq 1500-ün üzərində olmasın. Artıq əgər təbii ki daşın ölçüsü 2 santimdən böyükdürsə, sıxlıq 1500-ün üzərindədirsə, kalsium oksalatdırsa, yəni biz rengində bunu asanlıqla görə biliriksə, o zaman perkutan əməliyyat dediyimiz, yəni perkutan nefrolitotomiya nə deməkdir? Yəni dəridən keçərək, kiçik bir kəsik kəsib, dəridən keçirib həmin daşların alınmasıdır. Baxın, biz öncə, təbii ki, bu əməliyyatxanada monitorun və rengenskopinin altında olur. Bizə öncə xəstə təbii ki bir litotomi vəziyyət verib, öncə stent sidik yolundan bir sidik kateteri qoyuruq ki, oradan kontrast maddə vurur. Sonra xəstə çevrilir supin dediyimiz üzüstü vəziyyətində və rengenskopiyasının altında biz böyrəyin öncə şəklini görürük. Yəni artıq bu daşların böyük əksəriyyətli rengen pozitiv olduğuna görə asanlıqla görünə bilir. Yəni biz daşı görürük, daşın harada yerləşib. Sonra kontrast maddə aşağıdan qoyduğumuz katetrlə xüsusi bir kontrast maddə vururuq. Buradan məqsəd nədir? Böyrəyin şəklini alaq. Bu skopi altında biz görə bilirik. Yəni böyrəyin ləyənini, alt kaliksini, üst kaliksini, daşın olma yerini. Bu nəyi verir bizə? Böyrəyə hardan girəcəyik? Çünki bu girmə yeri çox önəmlidir. İki kaliks arasından girə bilmərik, qanamalar çox ola bilər. Böyrək ləyəninə girmirik ki, perforasiya ola bilər. Çox aşağıdan böyrəyin arteriyası keçdiyi yerdən girmirik ki, çox böyrək təbii ki, əsas ana damara girərik. Xəstədə bilirsiniz, güclü qanamalar olur. Burada hətta embolizasiya, bu siz invaziv kardioloqsudan daha gözlüsünüz, embolizasiya edirik. Hətta bu verməyəndə nefrektomiya gedə bilir. Baxın, artıq böyrəyə girdik kiçik bir kəsiklə. Ondan sonra xüsusi bir qayıd atırıq, böyrəyin içərisində olduğumuzu görürük. Sonra o qaydın üzərindən, yəni girdiyimiz o qaydın üzərindən 30 frens dediyimiz, yəni bir ruçka qalınlığında genişlənmə, dilatasiya aparırıq və sonra artıq həmin o dilatasiya etdiyimiz borunun içərisindən, böyrəyin içərisinə giririk. Daşı asanlıqla görürük. Təbii ki, daşlar burada lazer üsulu ilə, yəni holmium lazer, pneumatik daş qırma üsulu ilə daşlar qırılır və daş təmiri çıxarılır. Biz bu əməliyyat vaxtı təbii ki, çalışırıq ki, stone free dediyimiz, yəni tam daşsızlıqla çıxaq. Bax, görürsünüz, bu həmin o işləmlərdirlər. Tam daşsızlıqla çıxaq. Bunu da biz əməliyyat vaxtı artıq qərar verə bilirik. Çünki rengen əlimizin altındadır, böyrəyə girdiyimiz nefroskop əlimizin altındadır. Yəni, böyrəyə girdikdən sonra əvvəl böyük bir kəsik kəsmirsən, dəri kəsilibdir, gəlib böyrəyə çatmırsan, kiçik bir ləyəndə balaca bir kəsik kəsib, kör olaraq alətlə daş axtarırsan. Amma burada artıq böyrəyə girmirsən, görüntü monitor gözünün qabağındadır. 10 dəfə böyüdülmüş bir monitordur və nefroskopla böyrək ləyənə girmişik, istədiyimiz kasıcığa yuxarı, aşağı dönə bilirik. Və o nefroskopun hesabına, rengenskopun hesabına tam daşsızlıqla çıxa bilirik. Yəni tam stone free dediyimiz çıxa bilirik. Sonra girdiyimiz həmin yerdən bir xüsusi nefrostoma dediyimiz, renter dediyimiz bir boru qoyuruq həmin böyrəyə. 2 gün qalır, 3-cü gün xəstəyə bir abzor rengen yenə çəkirik xəstə xəstəxanadan çıxmadan. Bunu təbii xəstəyə göstərmək lazımdır. Öncə vurğuladığım kimi endoskopik, laparoskopik əməliyyatlar edirsənsə, etdiyin əməliyyatların diskini təbii ki xəstəyə təqdim etməlisən. Yəni xəstə bunu almaq haqqıdır və hətta başqa bir mərkəzə nə zamansa baş vura bilərsə, öncə hansı işləmlər olub, necə olduğunu sübut ondan bir anda olmalıdır. Yəni bunu da bilirlər ki, bizim mənim elə əməliyyat etdiyim demək olar bütün xəstələrə disk və bu şəkillər verilir və bu böyrək daşlarında təbii ki xəstə xəstəxanadan çıxmadan xəstənin düz xəstə həkimə inanaraq həkimin yanına gəlir, amma yəni bu işləmlərin də bir o bizi qədər deyil, yəni bizi qədər təbii ki bilmir pasiyent, amma bunun bir yerində sübut olmaq üçün də xəstə xəstəxanadan çıxmadan nefrostoma çəkilmədən ora biz bir abzor şəkil çəkirik, böyrəyində daş qalıb qalmadığını deyirik. Hətta təbii ki bəzən olur ki böyrəkdə çox daş yük olur, 7-8 santimə qədər həqiqətən böyrəkdə daşlar olur. Bir seansla təmizlənə bilməz. O zaman biz xəstələrə, təbii ki, siz bu perkutan əməliyyatından sonra bir sonra daş qırma lazım ola bilər. Bir seans, iki seans deyə bilərik. Və bu dünyanın hər yanında belədir. Ən son üsullardan biri də fleksibl dediyimiz. Yəni, nədir fleksibl? Baxın, bir mədə bağırsaq həkimənin bir gastroskopisi var. Yəni, mədəyə girir, 12 barmaq varsa keçir və rigid deyil, yəni sərt deyil. Asanlıqla hər tərəfi 360 dərəcə dönə bilir və mədəyə girdikdə baxa bilir, 12 barmaq girdikdə. Bizdə də burada, məsələn, biz indi
siri yaxalarına və böyrəyə bu əməliyyatlar vaxtı istifadə etdiyimiz uretroskoplar, nefroskoplar rigiddir, yəni sərt birdir. Yəni hər tərəfə bəzən hərəkət edə bilmirik. Amma bu fleksibl dediyimiz fleksibl uretroskop, fleksibl nefroskoplar var ki, bununla məsələn sidi yaxarlarına giririk asanlıqla. Çünki o rigidlə girəndə həm alətin əyilmə riski, sidi yaxarın qopma riski olur. Fleksibl-la aman girdikdə biz bu riskləri azaldırıq. Doktor, bir telefon zəngimiz var. Mobil operatordan zəng etdiyi üçün biz dərhal qəbul etməliyik. Alo. Alo. Salam, buyurun. Salam. Salam, doktor. Salam, buyurun. Hər vaxtınız xeyirli olsun. Doktor, mən uzun müddətdə 15 ildir prostat vəzirin adenoması var məndə. Üzr istəyirəm. Əli müəllim, səhv etmirəm, adınız. Bəli. 77 yaşınız var. Bəli, bəli. Buyurun, dinləyirik sizi. Bəli. Sualı təkrar edəsən. Sualınızı deyin. Prostat vəzirin adenoması gələcəkdə bəd xəstəliyə çevrilə bilərmi? İkinci bir sualım da ki, bu lazer əməliyyatından sonra fasadları verə bilərmi? Təşəkkür edirik sualınıza görə. Bəhs etdiyiniz mövzunu biz bu mövzu yekunlaşdıqdan sonra dərhal müzakirə edəcəyik. Siz diqqətli olun. Minnətdarım sualınıza görə. Təbii ki, buna sonra dönərik. Buyurun. Fleksibl dediyimiz üsullarda isə artıq dedim ki, ya nefroskop olsun, uretroskop olsun, artıq böyrəyə girdikdə və perkutan zamanı da sərt nefroskopla girirsə bir istiqamətdə girə bilir. Çox kəsacıqlara dönə bilmirik. Orada biz ön-arxa kəsacıqlar var ki, çox da zorlaya bilmirik. Çünki sonra bir panikhematoz qanama olur, hətta böyrəyin itirilməsinə qədər olur. Amma fleksibl üsullarda hər kəsacıqlara rahatçılıqla girə bilirik. Hətta ən kiçik belə daşları və ən kiçik kalikslərdə olan daşlar çıxarıla bilir. Yəni bu da kəsik kəsmədən, yəni bu gün böyrək daşlarının müalicəsində ən son üsullar dediyimizdə perkutan altın standartdır, perkutan nefrolitotomiya. Fleksibl isə artıq ən son istifadə olunan üsuldur. Bunlar var. Sonra sidi yaxarı təbii ki daşları var, sidik səsi daşları var. Böyrəkdə əmələ gələn daşlar birincilidir. Yəni çünki maddələn maddəsini öncə vurğuladığımız kimi pozulması nəticəsində əmələ gəlir. Bax bu sidi yaxarlarında olan daşların cərrahi müalicəsidir. Baxın, görürsüz sidi yaxarında kiçik bir bu böyrəkdən sidi yaxarı düşür. Bəli, artıq böyrəkdir. Yəni çünki sidi yaxarında durğunluq olmur, yəni orada daş əmələ gəlməz. Böyrəkdə əmələ gəlib düşüb sidi yaxarlarına. Bəzən bizə sual verirlər, videonu biraz dayandıraq zəhmət olmasa. Bəzən bizə sual verir ki, sidi yaxarına düşmüş bir daşı biz nə zaman əməliyyat edə bilərik? Nə qədər böyrəyə burada qalması, nə qədər ziyanı var? Təbii ki, əgər hər iki orqanizmdə, hər iki böyrək yerindədirsə, yəni hər hansı anadan gəlmə bir patologiya yoxdursa, bir əməliyyat olmayıbsa, sidi yaxarına düşmüş bir daşları biz 4-6 həftə gözləyə bilirik. Çünki 4-6 həftə müddətində böyrəyə çox o qədər zərər vurmur. Təbii ki, burada da yəni ölçüsü çox önəmlidir. Məsələn, 6 milliyə qədərdirsə, heç əməliyyat etmirik. Yəni, 90-95% qədər daşlar düşürür. Hətta təbii ki, bəzən 1 sm qədər daşlar da düşürə bilirlər. Məsələn, qadınlarda daş düşürmə daha çox rahatçılıqla olur. Gözləyə bilirik. Yəni, əgər hər iki böyrəyi varsa və xəstədə ölçülər çox böyük deyilsə, 1 sm qədər və 1 sm-dən böyük deyilsə, o zaman biz 4-6 həftə gözləyə bilirik. Əgər yox, o pasientimizdə tək böyrəkdirsə, yəni bir böyrək hər hansı bir anadan gəlmə tək böyrəksə, cərrahi əməliyyat vaxtı çıxarılıbsa, hər hansı bir patologiya görə çıxarılıb, tək böyrəksə, o zaman biz onu gözləyə bilmirik. Yəni artıq bir həftə ərzində o məsələni həll edir. Çünki kreatin yüksələ bilir, gələcəkdə xəstədə böyrək çaşmazlığı ola bilər. Əvvəllər sidi yaxarına düşən bir daşlar kəsiklər kəsilsən, aşağıda olsun sidi yaxarının bir üst darlığı var, böyrəkdən çıxan hissə, arteriyalarına çarpazlaşan hissə və sidikisinə girən çünki böyrəkdən çıxan hissənin diametri 4 milliyə qədərdir. Sidik hissəsinə keçən yeri 2 millidir. Yəni bunlar bəzi spazmatik dərmanların təsirindən 4-6 milliyə qədər genişlənə bilir. Ona görə deyirik biz 6 milliyə qədər daşları düşürə bilirik. Amma bəzi hallarda anadan gəlmə həqiqətən sidik axarının sidik hissəsinə keçən yerin çox darlığı olur ki, xəstə 3 milli belə daşı düşürə bilmir. Məcbursan 3-4 milli daşları belə də praktikamız olur ki, girib o daşları almışıq. Qapalar açıq əməliyyat aparardılar, ən azı xəstə, yəni 3-5 gün xəstəxanada qalırdı. Sidi yaxarı çöldən bir kəsilirdi, girdik sidi yaxarına, sidi yaxarının daşı çıxardıq, dikirdik. Oradan sonra bir striktura, yəni darlıq olma ehtimalları da olurdu. Amma indi açıq əməliyyat, bax bu sidi yaxarına düşmüş, bir video gəlsin zəmin. Bu sidi yaxarına düşmüş bir daşdır.
Artıq biz endoskopla sidik hissəsinə girdik. Sidik kanalına, oradan artıq sidik axarlarına girdik və daşı gördük. Bax, bu daşlar ya pnevmatik, ya da lazerlə artıq buradan daşlar qırılır, çox kiçik hissələrə ayrılır. Bəzən biz dediyim kimi, öncə vurğuladığım kimi daşı analizə götürmək üçün daşı qırırıq, kiçik bir parçanı oradan alırıq ki, daş analizə geçsin. Burada bir tamaşaçımız bir sualına da aydınlıq gətirməsən, deyir, lazer əməliyyatlarının bəzən nə qədər fəsadları var. Məsələn, bax, görürüz, burada bu əməliyyatda sidik axarı daşlarında lazerdən istifadə edir. Bu holmium lazerdir. Bəzən pnevmatik də istifadə olunur. Bu holmium lazerdir. Təbii ki, bu lazerin orada onun bir tezliyi var. Sonra daşın sərtliyinə görə onun ayarlanması var. Yumşaq toxumalara zərər verməmək üçün ayarlanma. Əgər təbii ki, biz burada texniki, yəni o aparatı düzgün təqdim ediblərsə, o aparatör gələn bir texnik varsa və əməliyyat edən həkim təbii ki, onun rejimlərini düzgün bilirsə, baxın, görürsünüz, çox rahatçılıqla qırır, heç bir sidik axarından digər toxumalarına heç bir zərər vermir. Dedim ki, burada o ayarlar düzgün ayarlanmasan, tezliyini, hərsliyini düzgün ayarlanmasan, gücünü düzgün ayarlanmasan, toxuma rejiminə görə, rejiminə düzgün seçməsən, təbii ki, ora zərər verə bilər. Amma yəni, bu əməliyyatların, dediyim kimi, qapalı əməliyyatlarda, açıq əməliyyatların çox-çox fərqləri var. Sidik kisəsindəki daşlar var, bəli, sidik kisəsində öncə vurulanız. Burada da yenə sidik kisəsində daş əsasən əmələ gəlir, böyrəkdən düşür, gəlir, bura, buradan çıxmaya bilir. Amma bəzən olur ki, məsələn, yaşlı adamlarda, prostat adenoması olan kişilərdə yanaşı olaraq üç xəstənin birində sidik kisəsi daşı da ola bilir. Bunun səbəbi nədir? Yəni, adam prostat harada yerləşir, sidik kisəsinin çıxacağında. Yəni, sıxır sidik kanalını, sidik yaxşı çıxa bilmir, davamlı sidik kisəsində sidik yığılır qalır. Bu da bir müddət sonra orada infeksiyanın toparlanmasına və infeksiyon daşlara səbəb ola bilir. Yəni, yaxşılı adamlarda sidik kisəsi daşlarının əmələ gəlməsinin səbəbi prostata bağlıdır. Bundan əlavə, gənc adamlarda bir sidik kisəsində daş əmələ gəlibsə, dedim ki, ya bu böyrəkdən düşüb gəlib ola, ya da sidik kanalının strukturası, darlığı, travmalara bağlı. Məsələn, gənc adamlarda sidik kanalının darlığı əsasən travmaya bağlıdır və keçirdiyi infeksiyon xəstəliklərə bağlıdır. Və ya sinir parezi nəticəsində də. Təbii ki, də çanaqda olan bir sinir xəstəliklərinə bağlı ya da çanaq travmalarına bağlıdır ki, çanaq travmalarında əksərən sidik kanalının travmaları bilirsiniz olur. Məsələn, uşaqlarda nə olur? Uşaqlarda da ən çox oğlan uşaqlarında posturetral vaf dediyimiz sidik kanalının darlığı, anadan gəlmə qapaqçıqlar olur ki, bunlarda belə sidik kisəsi daşları ola bilir. Sidik kisəsi daşlarında da eyni ilə təbii ki, kanalda kisəsi, daxil olaraq. Bəli, sidik kisəsi daşlarında da belə. Burada da yenə ölçülənən asılıdır. 1 santiyə qədər daşları biz kanaldan girib qırırıq burada, ya pnevmatik, ya lazerlə. 1-2 santi arasında perkuton dediyimiz, yəni kiçik bir dəliklə sidik kisəsinə girib oradan daşları, 2 santın üzərindəki daşlarda isə açıq əməliyyatlar edilir. Bu arada təkrar vurğulayıram, sualı olanlar mütləq həkimin əlaqə nömrəsini istəyirsinizsə, biz proqramın axarı boyunca təqdim edirik sizə. Diqqətli olsanız, bəli, hal-hazırda görürsünüz. Bax, bu nömrələrə zəng edərək siz həkimlə əlaqə saxlaya bilərsiniz. Studiyaya canlı telefon bağlantısı qurub bu söhbətdə iştirak etmək istəyirsinizsə, o zaman 404-11-79 telefon nömrəsində zəng etməyiniz kifayətdir. Buyurun, doktor, zəhmət olmasa əyləşin. Biz elə həm tamaşaçımızın sualını nəzərə alaraq, həm də eyni zamanda proqramın axarı boyunca biz qeyd etmişdik ki, bu prostat vəzi xəstəliklərini müzakirə edəcəyik. Prostat vəzi xəstəliklərindən gəlin bəsdir. Orada konkret sual var idi, prostat vəzi adenoması ilə bağlı. Sual bundan ibarət, təkrar xatırladıram, Əli bəy. Prostat vəzi adenoması bəd xassəli, yəni prostat xərçənginə çevrilə bilərmi? Ümumiyyətlə, təbii ki, bizə 50 yaşından sonra poliklinikaya müraciət edən, yəni uroloji şöbəyə müraciət edən bir təbii ki, kişi pasientlərimiz ilk gəldiyində nə şikayətim var? Mənim prostatım var. Təbii ki, prostat vəzi hər bir kişidə var. Prostat vəzi çünki bizim sidik cinsiyyət sistemimizə aid olan, sidik kisəsinin çıxacağında yerləşən 15-20 qram ağırlığında şapalit formasında bir vəzdir. Həm spermanın yetişməsində, yəni həm kişinin atalıq qabiliyyətində, həm kişilik qabiliyyətində rol oynayır. Çünki spermatozoidlərin tam aktivləşməsində prostat vəzi rol oynayır. İndi prostat, biz kişilərin yaşadığı müddət ərzində prostat vəzinin 3 cür xəstəliyinə rastlaşırıq. Birinci prostatit dediyimiz, prostat vəzinin iltihabı xəstəlikləri. Bu əsasən gənc kişilərdə 20-40 yaş arasında rast gəlinir.
İkinci prostat adenoması və prostat xərçəngi. Bu, yaşlıların xəstəliyidir və xüsusən də 50 yaşından sonra orqanizmdə gedən hormonal dəyişkənliklərə bağlı olaraq prostat başlayır böyüməyə. Bu böyümə iki cürdür. Prostat ınıntın xoş xəstəli böyüməsi, buna prostat adenoması deyilir. Prostatın bəd xəstəli böyüməsi, buna prostat xərçəngi deyilir. Bəli, bizə ümumiyyətlə müraciət edən pasientlərin arasında da əsas iki sual maraqlanır. Yəni, mənim prostat adenom var, prostat adenomanı əməliyyat etsəm, gələcəkdə xərçəngiyə çevrilə biləcəkdirmi? Ya da prostat adenom var, mən etməsəm qalsam mı, gələcəkdə prostat xərçəngiyə çevriləcəkdirmi? Əsas iki sual maraqlandırır. Mən onu vurğulayım ki, elə tamaşaçı da yəqin keçidir. Yəni, prostat anatomik olaraq üç hissədən ibarətdir. Onun keçid hissəsi var, mərkəz hissəsi və periferik hissəsi var. Və bunların hər birinin də ayrı-ayrı hüceyrələri var. Prostat adenoması prostatın keçid hissəsindən əmələ gəlir. Prostat xərçəngi prostatın periferik hissəsindən əmələ gəlir. Yəni, bir adamda adenoma var, bunu saxladı bu ömür boyu. Bu nə zamansa, təbii ki, biz indi bu artıq öncə dedik ki, bu prostat böyüməsi var. Prostat adenoması prostat xərçəngidir. Yaxşı, biz bunu necə bildik ki, bu prostat adenoması prostat xərçəngidir? İlk növbədə bir müayinə edərkən biz rektal bir barmaq müayinəsi edirik. Orada prostatın toxumasının sərtliyini bizim üçün önəmlidir. Bundan sonra bir qan analizi. Bildiyimiz hər bir orqanın onkomarkeri var, yəni şişinin təyin edilən bir göstəricisi var. Bizdə də bir PESA deyilən bir analiz var, qanda yoxlanılır. Yaşa görə bunun bir bəlli bir ölçüsü var, yəni göstəricisi var. Məsələn, 4-ə qədər normadır. Burada total və sərbəstlərə baxırıq. Biz ilk öncə bir PESA analizi veririk. Əgər PESA analizində total PESA 4-ün üzərində deyilsə, sərbəst PESA 1-in üzərində deyilsə biz və rektal müayinədə də bir sərtlik yoxdursa, bu bir prostat adenomasıdır. Yox, əgər PESA-nı ilk növbədə verirsə, PESA, total PESA 10-un üzərindədirsə, sərbəst PESA da 1-in üzərindədirsə, o zaman biz prostat xərçəngi ilə şübhələnirik və bunu daha dəqiqləşdirmək üçün prostat biopsiyası aparırıq. Yəni, ultrasəs altında 12, bəzən 24 parçaya qədər, 18-ə 24 parça götürür. İlk növbədə 12 parça, 6-6 parça götürür, patistolojiyə göndəririk və o bizə cavab göndərir. Çünki hər PESA-nın da qalxması prostat xərçəngi demək deyil. Yəni, prostatitlərdə, prostat adenomasında, prostat xərçəngində, prostat absesində, rektal müayinələrdən sonra, hər hansı bir endoskopik işləmlərdən sonra PESA yüksələ bilər. Əgər təbii ki, bizə bir PESA verdik, biopsiyanın cavabı xoş gəlsə, bu adenomadır. O zaman, əgər xəstənin aktiv şikayətləri, biz artıq diagnoz qoyduk ki, bu prostat adenomasıdır. Yəni, o çevrilə bilər. Yox, artıq bizdə bu zaman indi ikinci əsas məsələ xəstənin şikayətləri önəmlidir. Əgər xəstə səhərsə yuxudan durarkən, çətin sidiyə gedirsə, gün ərzində tez-tez gedirsə, ikiləşmə varsa, qırıq-qırıq gedirsə, sidik səsinin tam boşalmadığını istəyirsə, təkrar getmək istəyirsə və ən əsası gecə 2 və 2-nin üzərində qalxırsa, artıq bu xəstələr müalicə tələb eləyəndir. Ya burada biz konservativ müalicə, ya cərrahi müalicə seçirik. Yox, əgər xəstənin təbii ki, biz adenoma diagnozunu qoyduq, artıq xərçəngdən şübhələnmirik və bu şikayətlər də çox yoxdursa, o zaman xəstəni heç bir konservativ müalicəyə də əməliyyat etmirik. Əməliyyat nədir? Qabaqlar açıq əməliyyat edirik. Yəni, ilk növbədə konservativ bir yanaşmamız var. 2 aylıq konservativ müalicə yazırıq. Bunun faydası olarsa, davam etdirilir. Yox, əgər faydası olmasa, o zaman əməliyyat qərar veririk. Bir telefon zəngimiz var. Bərdə rayonundan bizim tamaşaçımız zəng edib. Az öncə bəhs etdiyimiz mövzuya aid sualı var. Hətta bir problem var. Bizimlə bölüşmək istəyir. Alo. Alo. Salam. Salam. Buyurun, sizi dinləyirik. Doktoru salamlayıram. Biraz televizorun səsini alın, zəhmət olmasa. Doktoru, 2016-dan böyrəyimdən daş düşüb kanalda qalıb, 6 aydandır ağrı verir. İynə kəsici vurub, ağrısını sakitləşdirmişəm. Bir-iki dəfə belə proses olub. Ondan sonra da heç nə yoxdur, ağrı zad yoxdur. Amma belə apensit tərəfdən öz əlimi elə bil, oraya vurduqca kanal tərəfə, orada ağrı verir. Amma belə ağrı zad yoxdur. 4 ildəki daş orada qalıbdır. Neçə yaşınız var sizin? 39. 39. Sualınız var mı, doktor? Təşəkkür edirəm. Minnətdarım sualınıza görə, Allah şəfa versin, gəlin dinləyək. Təbii ki, biz sidik kanala düşən daş, dediyim kimi, indi bu adam hidronefroz dediyimiz bir xəstəlik var. Sidik axarını bağlanır, böyrək şişir. Bəli, az öncə də bu xəstəliklər təsadüfən ultrasəs müayinəsi zamanında görür ki, artıq bu böyrək gedibdir.
belə bir şey ola bilər. Yəni çox simptomsuz ola bilər bəzən. Bu adamın bir ultrasəsinə baxmaq lazımdır. Çünki ola bilər ki, o daş orada elə yerləşib böyrünə sidik buraxır. Sidik buraxır. Bir ultrasəs müayinəsi eləmək lazımdır. Böyrəyin əsas hissəsi olan panexmasına baxmaq lazımdır. Əgər o panexmada incəlmə yoxdursa və kreatin yüksəlmirsə, deməli böyrəyə zədər vurmayıbdır. Yəni gözləsin demirik, artıq istənilən bir halda, planlı şəkildə qapalı olaraq o daşı oradan ala bilər. Çünki bu daşın burada qalmasının o böyrəyə heç bir zərəri yoxdur. Amma biz o hal-hazırda o xəstənin vəziyyətini bilmirik, çünki bir ultrasəs müayinəsi alıb böyrəyin vəziyyətini görmək istəyərdik. Ondan sonra böyrəyin bir funksiyasını, sintigrafiya dediyimiz böyrəyin bir funksiyasına baxarıq. Əgər o böyrəyin funksiyası 10%-dan altına düşməyibsə saxlanıla bilər. 10%-in altındadsa o böyrəyə çıxarıla bilər. Ən azı dediyim kimi bir ultrasəs müayinəsi ilə görmək lazımdır böyrəyin vəziyyətini. Adenom prostat adenom alanda dedikdə biz əvvəllər açıq əməliyyatlar aparırdıq, indi artıq qapalı əməliyyatlar aparırıq. Qapalı əməliyyatlardan dediyimiz tur əməliyyatıdır. Turun üstünlükləri nədir? Xəstə xəstəxanada az yatır. Artıq biz əməliyyat etdikdən sonra 2 gün, 3-cü gün xəstəni buraxırıq evə. Standart olaraq prostat böyümələrində 80-100 qrama qədərini biz tur əməliyyatı eləyə bilirdik. Çünki orada monopoliya, bipoliya istifadə edilir. Monopoliyada çox uzun müddət gedə bilməz, çünki xəstə tur sindromuna girə bilər. İndi plazma kinetik gəlib ki, hansı ki biz 150-180 qrama qədər plazma kinetiklə əməliyyat eləyə bilirik bunları. Xəstə qapalı olur, siliksiyası açılmır, sidi kanalından girib eləyirik. Xəstə xəstəxanada 2 gün qalır, 3-cü gün kateter çəkilir, xəstə evinə gedə bilir. Prostat xərçənglərində də artıq qabaqlar insanlarda prostat xərçəngi var və bu müalicə olunmur deyərək bir düşüncələr vardı. Təbii ki, biz o xərçəng prostatının vəzindən kənara çıxmayıbsa, yəni birinci etapdadırsa, biz radikal prostatektomi, istər açıq, istər laparoskop, istər robot prostatı götürə bilirik. Təbii ki, artıq 3-cü, 4-cü stadiyalardadırsa, yəni prostat şiş prostat vəzindən çıxıb daha qonşu orqanlara sümüyə yayılıbsa, o zaman biz onlarda palliativ əməliyyatlar, orxektomiya dediyimiz xəyanı çıxartmaqla ya da radio və ximioterapiya, şua terapiyaları apara bilirik. Təbii ki, istər sediksiyası şişlərində də bu işləri apara bilirik. Yəni qapalı yolla, ilk etapda qapalı yolla aparırıq, sonra bizə məlumat patolojinin cavab gəlir ki, hansı qışalarına keçib, o qışalara görə artıq biz bugün stektomiyalar eləyirik ki, ortotopik stektomiyalar bağırsaqdan düzəldib öz yerinə bərpa eləyə bilirik. Bundan əlavə böyrə şişlərində qabaqla böyrə şişlərinə görə böyrə itirmələri olurdu ki, indi artıq parsial nefrektomiyalar dediyimiz, yəni ancaq şişin götürməsi, yəni dünyada bugün 8 santiyə qədər şişlər asanlıqla götürülür və böyrə saxlanılır. Bu üsullar da belə laparoskopik robotu qapalıla bilir. Bizim son bir dəqiqə ərzində istəyərdim tövsiyələrinizi eşidək. Öncə vurguladığımız kimi təbii ki, biz urologiya dedikdə tək bizi böyrək deyil, böyrək daşı xəstəlikləri deyil. Yəni mənim məşğul olduğum sahələr, işlədiyim xəstəxanalarda da urologiya, andrologiya istənilən bölümlərində uşaq urologiyası, qadın urologiyası, uşaqlarda istənilən anadan gəlmə və sonradan qazanmış uroloji, androloji problemlər, qadınlarda sidi qaçırma problemlər, eyni zamanda andrologiya, kişi sonsuzluğu, kişilərlə cinsi problemlər, yəni bununla bağlı istər urologiya, andrologiyada istənilən patologiyalarla xəstələrimizi qəbul etməyə hazırıq və çalışırıq ki, ən yüksək digər ölkələrdə, Avropada olunan xidmətləri bizə göstərək. Bugünlük bu qədər, sabah görüşmə ümidi ilə. Hələlik.